Salam herkese. İndi gəlmişəm yemək yeməyə. Belə bir məşhur bir yerdir. Zakazı necə verirlər falan onu göstərəcəm. Biz içəri dinlədik. İndirdi. Bu düyünün porsiyasıdır. O kişi 760 elədi. Yeməğimiz. Yerdə belə bir yer. 760 yəni 8-9 manat arası. Sifarişi gözləyirsiniz. Etli pendir, altında düyü, miso supu, içinde tofu ve kola. Özenmedim, ucu yedim. Soğandır, mal ətlidir belə. Düyünü deyəsi çubuqla dənə-dənə yox, burada düyüləri sərt, belə yapışqan olur bir-birlərinə. Yəni belə düyünü məhv edəndən sonra bilmem bunu bizimkilerden içebilen var mı yok. Tofuda böyle bir şey olur. Kalan suyu bu gəlif mesela. Bitirdik, aparıb qabda bax ora qoyuruq. Burada vaxtımız.